Tərtər dişi -tər yüzlə ittihamla daha 4 nəfər: Mikaylov Ruslan Məhəmmədəli oğlu, Maşiyev Sənan Səxəbət oğlu, Qəhrəmanov Cabir Babaxanoğlu və Əliyev Elçin Qalamoğlunun cinayət dişi yüzdə məhkəmə prosesi başlayıb. Apanın əldə etdiyi məlumata görə Bakı hərbi məhkəməsinin sədri əvəzi Zeynəllağaəvin sədrliyi ilə keçirilən hazırlıq iclasında təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. İlkin dinləmələr keçirilib. Məhkəmə prosesində vəkillərin işin istintaqa qaytarılması ilə bağlı vəsaitədləri təmin edilməyib. Zərər çəkmiş şəxslər həmin vaxt başqaracağ rəisi olmuş Nəzməddin Satıqov və bir neçə yüksək rütbəli şəxsin məhkəmədə şahid qismində dindirilməsi ilə bağlı da vəsadat qaldırıb. Bu vəsadat baxılmamış saxlanılıb. İş üzrə baxış iclası iyunun 7-sinə təyin olunub.